Mən pisliyi də, yaxşılığı da yadımdan çıxartmıram. Bəli, mən kinliyəm. Kinliyəm əlbəttə. Ən sevdiyim xasiyyət ya insanlarda kin. Bəli. Kinliyəm. Karakteri olan insan kinli olmalıdır. Bəli. Yox, necə unutmaq olar? Bunu da bilmərəm. Yox, var insanlar Bağışlaya unutdum. bilərəm, keçərəm yəni. Ya, keçmək O da də olmaz. içimdə bilirsən niyə Kamran? Niyə mənim içimdə orada qaranlıq bir şey qalsın? Qalmır məni axı, valla qoca- qalmır. O da qalmır, yadımdan çıxır. Hə, Valla amma qalmır. amma onu da üstünə gedirəm də ki, o məni Bilirsən necə adamam? Əgər biri mənə yaxşılıq da eləyəndə ona göstərmək istəyirəm ki, sən doğru adama yaxşılıq eləmisən. Ki o adam heç vaxt peşman olmasın. Pislik də eləndə onu tapıram, axırına gedirəm ki, sən o adama pislik eləmədin. Bəli. Eləyə bilmədin. Bax pisliyi necə eləyərlər. Bəli. Ki sən məni görürsən, öpürsən, qucaqlayırsan, hər kəsin yanında da tərifləyirsən. Təriflədirəm özümü ən azından o adama. Bu da xoşuma gəlir. O əslində od vurmaqdır da. Bəli. O elə bir ki, spirt tökürsən odun üstünə.